Türkiyəyə məxsus Mozart adlı gəmi Qvineya körfəzində Nijeriyalı dəniz quldurlarının basqınına məruz qalıb. Gəmidə olan 19 nəfərdən 15-i girov götürülüb, bir nəfər isə öldürülüb. Öldürülən şəxs Azərbaycanlı mühəndis Fərman İsmayilovdu. Gəmi heyətindən 3 nəfər xilas ola bilib və gəmini təhlükəsiz limana çatdırıblar. Elə biz də Real TV olaraq öldürülən Azərbaycanlı Fərman İsmayilovun doğulduğu Siyəzən rayonunun Qozaqacı kəndinə yollandıq. Real TV komandası olaraq Siəzən rayonunun Qoz Ağacı kəndindəyik. Hazırda dayandığım yer Nijeriya sahillərində Türkiyəyə məxsus şirkət olan Mozart adlı gəmidə dəniz quldurları tərəfindən öldürülən Azərbaycanlı mühəndis Fərman İsmailovun doğulub böyə basa çatdığı yerdir. Lakin əraziyə baxış keçirdiyimiz zaman evin qapılarının bağlı olduğunu və burada heç kimin yaşamadığını şahid olduq. Çünki Fərman İsmailov özü Bakıda yaşayır və o ata və anasını itirib. Bu səbəbdən ə, bu evdə yaşayan yoxdur. Kənd sakinlərinin sözlərinə görə ə, Fərman İsmayilov elə evlərinə yaxın yerləşən ə, həmin qəbristanlıqda dəfn olunacaq. Öldürülən şəxsin qohumu bildirdi ki, fərman doğulduğu yerə arabir gəlib-gedərdi. Ailəlidir, amma övladı yoxdur. Bu uşaq mənim amımın nəvəsidir, bu mənim. Xəbərlərdə elə fikirlə şey, söyləm qulaq açmışam. Xəbər veriblər orda. Bilmirəm ki, dağı nadı, necədi. Xəbər verdilər ki, bir daha elə bir dənə deyəsən, elə 3 nəfəri gəlsən, buraxıblar. Çox qürrəyatlı bir uşaq idi bu. O da belə hünarlı oğlan idi ya, hələ belə adam, hələ belə uşaqdı elə idi bu hələ. Bir vaxt da elə evin içində oturmuş, elə fikirlə oturmuşam beləsinin necə alındı bu. Neçə yaşı var idi? Evladı, dedə, ailəli idi yoxsa? Ailəli idi, evladızadı yox idi. Neçil də belə ailəli idi elə. Evi zadı Bakıda da bunun. Burda da hərdən-birdən gəlirdi, qalırdı burda. Çox gəlmirdi buralara. Çünki işi gözü orda idi da onun. Gəmidə işləyən uşaq edələr neçə illərdir o gəmidədədir. Söhbət əsasında öyrəndik ki, Fərman İsmayilovun bacısı Gil qonşuluqda yerləşən Məşrib kəndində yaşayır. Elə bizi də Fərmanın yeznəsi qarşıladı. Bildirdi ki, hazırda bacısı Aynisə xanım evdə deyil. O, qardaşının ölüm xəbərini alan kimi Siyəzən rayon mərkəzinə gedib. Dünən axşamdan gecədən xəbər tutdum ondan ki, televiziyada o yazılar vasitəsilə çatdırıldı. Nə onda qulaq gördüm onu. Şey, Sərhsə də ki səhər bir elan elədilər bir də təzədən artıq bu gün səhər eee familiyasını da dedilər, adını da dedilər. Tam əmin oldum ki həmən adamdır. İndi gözləyirik də görək nəvarət gətirə billər, gətir çatdıraqlar bizə onu. Qeyd edək ki, insident Santome şəhərindən 98 dəniz mili, yəni 181 kilometr məsafədə baş verib. Məlumatlara görə Liberiya bayrağı altında üzən gəmi Laogostan kapitanı ona doğru hərəkət edirmiş. Artıq Türkiyə rəsmiləri Nijeriya sahillərində Mozart adlı yük gəmisinin dəniz quldurları tərəfindən qaçırılan heyət üzvlərinin tapılması istiqamətində fəaliyyətlərə başlayıb. Qeyd olunan məlumatlara bildirilib ki, gəmi bu gün saat 11:00-da Qabonun Gentil limanında lövbərzə halb Türkiyə Xarici İşlər Naziri Məlluq Çavuşoğlu deyib ki, Cəmidə Azərbaycanlı mühəndis Fərman İsmailovun nəşi var. Cəmil limana çatdıqdan sonra nəşin Azərbaycanə göndərilməsi üçün lazimi addımlar atılacaq. Azərbaycanın Xarici İşlər Nazirliyinə verilən məlumata görə isə Türkiyənin Qabondaqı səfirliyinin vasitəçiliyi ilə cəsəd paytaxt şəhər Libreville-ə göndəriləcək. Daha sonra nəşin Türkiyə Hava Yollarının ilk uçuş rəisi ilə, yəni 26 yanvar tarixində Türkiyə üzərindən Azərbaycana yola salınması planlaşdırılır.